Narkotikin belasına düşenler başlarına daha bir bela açtılar. Taksi sürücüsüne karşı quldurluq edib kazandıkları pullan yerayın alanlar indi azadlıqlarından da uzaq düşməli olacaqlar. Bakı şəhər sakini Teymur Müseyibli polisə məlumat verərək bildirib ki, mayın 14-də idarə etdiyi avtomobillə Hövsan qəsəbəsinə apardığı iki nəfər müştəri ona qarşı zor tətbiq edərək 150 manat pulunu və bir ədəd telefonunu əlindən alıblar. Suraxan rayon polis idarəsi cinayət axtarış şöbəsi və 30-cu polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən paytaxt sakinləri, əvvəllər məhkum olunmuş Akif Cavadov və Vasif Rzayev saxlanılıblar. Onlar ifadələrində törətdikləri əməli etiraf ediblər. Pulum var, demişəm hapşi üstündə. Deyib ki, yox. Demişəm, telefonu ver. Demişəm, nömrəmi çıxar. Şəkillərimi də poz. Ailə şəkilləriniz adım varsa pozcuna. Telefonu ver mənə. Qəbsanda tərəfə çatdıq. Girdik dalana. Dedi, bir şofri ki, maşını söndür. Motoru söndür. Oğlan qayıtdı ki, ne üçün? Deyirsən, söndür də. Bu söndürür maşını. Qayıtdım ki, bizi düz başa düşkünə, bizə pul lazımdır, Akifdə ona. Oğlan da qayıtdım ki, biz, valla pulum yoxdur mənimdə. Dedim ki, telefonu ver mənə, baxın telefon var. Telefon çıxartdı, dedim ver mənə telefon qoy. Oturdu arxada, elə qabaqdan telefon oturdu onun arxaya. Araşdırma zamanı məlum olub ki, saxlanılan şəxslər quldurluq yolu ilə əldə etdiyi mobil telefonu Hövsan qəsəbəsində Mirzə adlı şəxsə narkotik maddə olan heroin müqabilində satıblar. Növbəti əməliyyatla Hövsan qəsəbə sakini Mirzə Mirzəyev də saxlanılıb. Onun yaşadığı və baxış zamanı əlavə olaraq satış üçün nəzərdə tutulan 171,388 qram heroin və 24,291 qram metamfetamin aşar olunaraq götürülüb. iPhone gətirdilər, verdilər mənə 3 dənə çətə. Mənə qəbul elədim. O şey, baxdım gördüm onun şeyi var, kodu var. Sərə asılı ki, verdim getdilər kodu sındırma, kod doldu 25 manat. Dedim də yox, sizə heç nə düşmür. Fakla bağlı Suraxan rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hər üç şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.